Salamlar, bugünləri popkorun hazırlamasını sizinlə bölüşürəm. Yaxından göstərdim. Artıq tavanı qazın üzərinə qoymuşam. Günəbaxan yağından istifadə edirəm. Azca günəbaxan yağı əlavə edirəm. Çox az. Çalışıram ki, tavanın üst hissəsi, yəni tavanın içi, bax beləcə yağlansın. Və dediyim kimi popkornu tavanın içərisinə tava balaca olduğu üçün müəyyən bir hissəsini əlavə etdim, yəni çox əlavə etməm. Çalışıram ki, əlimdən heç bir su damcısı tavanın içərisinə düşməsin. Və ağzını, qapağını qoyuram, ağzını öldürəm. Belə. Qapağını açmadan baxıb görürəm ki, bax, beləcə qarğıdalı bir-bir onun içərisində gün kimi açılmağa başlayır. O qədər qalıb gözləyirəm ki, içərisindən tamam səs kəsir. Səs kəsirəndə artıq bilirəm ki, içəridə patlamamış qarğıdalı qalmayıb. Hətta qapağın içərisində, bax, belə buxardan damcılar da əmələ gəlir. Qar dənəciyini xatırladır. Ağ appa, qarğıdalar gül kimi açılır. Popkornumuz artıq hazırdır. Qaba əlavə edirəm isti-isti. Mən bunu söndürüm, töküm sonra göstərim. Əlavə etdim və üzərinə çarşdım. Üzərinə azcaq düz əlavə edirəm. Şirin xoşlayanlar deyərdim ki, birbaşa yağın içərisində az-azıq yarım çay qaşığı. Şəkər əlavə edin, şəkər tozu və onda bişirin. Ancaq mən bu günləri duzlu şəkildə hazırlayıram. Yenə duz əlavə edib qarışdırıram. Artıq popkornum hazır. Bildiyim də bu qədər.